Əskərləri onu qayğıkeş komandir kimi xatırlı. Hər bir əskərinə xüsusi diqqət göstərər. Şəxsiyyətin sağlamlığını nəzarətdə saxlayardı. Onu sevdirən də elə bu xüsusiyyətləri idi. Elə döyüş meydanında da bir an belə tərəddüd etmədən əskərlərini ölümdən qutarar, özünü bir an belə düşünməzdi. Söhbət Tağım komandir. 31 yaşlı şəhid kapitan Elçin Tağıyevdən gedir. Bir neçə uğurlu əməliyyatda iştirak edən şəhid Elçin Tağıyev 17 nəfərlik bir düşmən qrupunun məhv edilməsində xüsusi qəhrəmanlıq göstərir. Döyüş yoldaşlarından örgəndikdiniz. Bir gecə döyüş tapşırığı verilib, döyüşdən təzə qaçmalarına baxmayaraq Qoşan istiqamətində əmir alıblar orada hərəkət eləməyə. Geri çəkilmək istəyərkən bunun yaralı saldatı meşənin içərisindən səsi gəlib kömək istəyir. Kömək istəyəndə bu qalan əsgərlərinə əmir verir ki, geri çəkilin, mən gedib yaralı saldatı götürüb qayıtmalıyam. Elçin Tağıyevin hərbə marağı uşaq yaşlarından yaran. Ona görə də Cəmşid Naxçıvansk adına hərbi liseyə daxil edir. Oranı əla qiymətlərlə bitirən Elçin zabit kimi fəaliyyətə başladı. Elçindən sonra hərbi həkim peşəsinə yiyələnən qardaşı deyir ki, Elçinlə eyni istiqamətdə döyüşür. Hər gün bir-birlərindən xəbər tutan qardaşlar sonuncu dəfə oktyabrın birində danışıblar. Sonra Elçinin taboru talış istiqamətində gedən döyüşlərə qalxır və o bu döyüşlərdə yaralanır. Amma özü yaralansa da, döyüş meydanından ilk növbədə yaralı əskərlərin çıxarılmasına əmr edib. Uzun sürən xilas etmə əməliyyatında isə kapitan Elçin Tağıyev şəhid olub. Sonra onlar Talış kəndin arxasındakı meşələrdəki düşmən yüksəklərin əldə eləmək üçün duruşdular. Həmən vaxtı mənə zəng elədi, bizi gətirdilər həmin istiqamətə. Mənim də yerimi soruşdu, dedim biz arxadayıq hələ özümə başlamamışıq. Anası Ayna Tağıyeva iki hərbiçi oğlundan birini, böyüyünü müharibədə itirsə də, oğlunun igidliyi ilə fəxr etdiyini bildirir. Deyir, oğlum üzümü ağ edib, düşmən qarşısında geri çəkilməyib. Bir ana kimi mən dostumu, yoldaşımı, sirdaşımı, bir sözümü, ömür boyu bir yerdə çalışdım, ömür boyu mənim arxa oldum. Uşardan belə çalışdı, beşin qoydum ömür boyu, axırda da beşin qoydu belimə, vətən sağ olsun. Ölümündən qabaq ona mayor hərbi rütbəsi verilmişdi. Taxmaq nəsib olmadı. Üç rəngli bayrağımızı işğaldan azad olunmuş ərazilərə taxmaq isə döyüş yoldaşlarına nəsib oldu. Elçin də elə bunu istəyirdi.